Dövlət Turizm Agentliyinin hazırladığı regionlarda turizm startaplarının dəstəklənməsi, eləcə də regional turizmə investisiyaların cəlbinin təmini məqsədini daşıyan regional innovativ turizm məhsulu proqramının təqdimatı keçirilib. Turizmə investisiya yatırılmasına marağın artırılması, bölgələrdə turizm məhsulları və fəaliyyət növlərinin yaradılması istiqamətində maraqlı tərəflərə dəstək layihənin əsas məqsədidir. Regional turizmin inkişafı, məşğulluğun artması və turizm yönümlü yeni sahibkarlıq subyektlərinin yaranmasına təkan verəcək əsas amillərdəndir. Ritm proqramı xüsusi əhəmiyyət kəsb edir. Proqram həmçinin bölgələrimizdə xidmət keyfiyyətinin artırılması, turizm məhsullarının sayının və növünün çoxalması, həm də dayanıqlı turizm inkişafına töhfə verəcək. Ölkəmizin eləcə də ayrı-ayrı regionlarımızın turizm potensialı çox zəngindir. Hər bir regionumuzun özünə xəs cəhətləri var. Bunu nəzərə alaraq, layihə şimalda, Quba-Qusarda, şimal qərbdə, Şəki, Şamaxı, İsmayılı, Qəbələ, Zəqatalı, Qax, Balakən, Oğuz, canıbda isə Lənkəran, Lirik, Masallı, qərbdə Gəncə, Mingəçevir, Naftalan, həmçinin Naxçıvan və İstər yeni başlayan startap həvəskarları, istərsə də mikro və kiçik sahibkarları birləşdirən platforma kimi fəaliyyət göstərəcək layihənin hazırlanması və icrasına bir sıra dövlət və özəl təşkilatlar dəstək göstərir. Bu mənada layihənin real və ölçülə bilən nəticələri yönəldiyini deyən Kiçik və Orta Biznes İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov proqrama hər tərəfli dəstək verməyə hazır olduqlarını bildirib. Müəyyən edilərək layihələ cəlb edilməsi istiqamətində işlər də görülə bilər. Bir sözlə, agentlik olaraq ritm layihəsinə hər tərəfli dəstək olmağa hazırıq. Hesab edirik ki, bu layihə çərçivəsində əldə olunmuş uğurlu nəticələr ölkəmizin digər bölgələrində həm nümunə kimi, həm də bir təcrübə kimi gələcəkdə istifadə olunacaqdır. Layihənin hazırlanmasında əməyi olan Dövlət Turizm Agentliyinə və Azərbaycan Turizm Bürosuna mən öz təşəkkürümü bildirirəm. Təqdimatı ritm proqramına qoşulmaq üçün hazırlanan web saytın funksiyaları izah olunaraq, startap proqramına müraciətlə bağlı şərtlər və qaydalar açıqlanıb. Tədbirin mətbuat konfransı hissəsində isə Azərbaycanın turizm potensialı və daxili turizmin inkişafı istiqamətində müzakirələr aparılıb. Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengschmidt xüsusilə post-pandemiya dövründə dayanıqlı turizmin inkişaf etdirilməsinin vacibliyini vurğulayıb. Pandemiya dövründə dövlət tərəfindən adiyyəti tədbirlər görülür. Sərhədlər mərhələli şəkildə açılır. Artıq bir neçə ölkə müəyyən qaydalarla sərhədləri açıb. Beynəlxalq turizmdə qlobal tədbirlərdən asılıdır. Koronavirusun turizm sənayesinə verdiyi zərər böyük olub. Amma gələcək üçün əsas daxili turizmin inkişafıdır. Düşünürəm ki, daxili turizmin daha çox inkişafına şərait yaradılmalıdır. Qeyd edək ki, proqram 8 regionu Quba, Lənkəran, Naxçıvan, Zaqatala, Şəki, İsmayıllı, Qəbələ və Gəncə şəhərinə əhatə edəcək.